بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Birinci əziz və dəyərli müsəlman bacı və qardaşlarım, ilk öncə özümə, sonrasında hər birinizə uzuq böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Artıq dəyərli qardaşlarım, iki dərs biz səhv sərcisi barəsində danışdıq və söylədik ki, alimlər səhv sərcisini əsasən 3 dənə səbəbə görə etməyi Peyğəmbər s.ə.v hədislərinə, yəni əsasən 3 halda edilir səhv sərcisi. Birinci söylədik və keçdik bu arada ziyadə namazda artırılma. İkincisi namazda şək və şübhə olarsa ona görə. Və bugün də inşallah nəqs, yəni nöqsan barəsində, namazda nöqsan olarsa, azaltma olarsa və yaxud da hər hansı bir hərəkət edilməzsə buna görə səhv sərcəsi edilir. Deməli, dəyərli qardaşlarım, söylənir ki, nəqs, yəni ki, naqislik özü də üç cürədir. Naqisliyin özü də üç cürədir. Yəni, üç hərəkət var ki, yəni, üç növ, belə deyək, hərəkətlər vardır ki, o hərəkətlərdən eləsi vardır ki, onları buraxanda nə səhv sərcəsi, heç bir şey düşmür. Onlardan eləsi vardır ki, onu tərk etdiyi yalnız səhv sərcəsi düşür. Ellər də vardır ki, onu tərk etdikdə yalnız bir rükət qılıb səhv sərcəsi edirsən. Yəni, yalnız səhv sərcəsi iş tamamlanmır. Ona görə söylədiyimiz kimi, namazın rükunları, vacibləri, şərtləri barəsində ayrıca dərslərimiz var. Yəni, girin, onları əzbərləyin. İnşallah, yəni, qısa da olsa, bu mövzuda, bugünkü dərsimizdə bunu söyləyəcəyik. Söylədi ki, naqislik özü də üç cürədir. Yəni, üç dənə məsələdə ola bilər. Birincisi, sünnələrdə olan naqislik. Sünnə əməllərdə olan, namazda olan sünnə əməllərdə olan naqislik. Və sünnə olan, namazda olan sünnətlər barəsində, yəni qısa olaraq sizə sadalayım ki, sünnələrdə olan naqislik olubsa, bu zaman səhv sərcəsi düşmür. Bu zaman səhv sərcəsi düşmür. Bu sünnə əməllərdən birincisi, təkbirlərdə, namazda olan bütün təkbirlərdə əllərin qaldırılması. Təkbirin özü yox, Allah Akbar yox. Əllərin qaldırılması özü nədir? Sünnədir. İkincisi, sağ əlin, sol əlin üzərinə qoymaq sünnədir. Üçüncüsü, istiftah duası. Yəni, namazı, yəni ki, başlayanda ki, dua oxuyuruq, həmin o duanın özü. Üçüncüsü, isti'azə, yəni, əvuzu billəhi minə şeytanı racim. Beşinci, bismilləhi rəhmən rəhim. Altıncı, amin kəlməsi. Yeddinci, fatihədən sonra hər hansı bir surəni oxumaq. Namazın sünnətlərindən çox sual verirlər ki, namazdan sonra, məsələn, hər hansı bir surə oxumadım, getdim rukiyə. Buna görə səhv sərcisi düşür, yox. Düşmün, qardaş, sünnələrə görə tərk olmarsa, səhv sərcisi düşmür. 8-ci səsli namazlarda səsli namazları səslə, səssiz namazları isə səssiz oxumaq nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətidir. Birdən kimsə çaşıb zöhr, əsri səsli oxuyarsa, buna görə səhv sərcisi düşmür. Və yaxud da məğribi işanı səssiz oxuyarsa, buna görə səhv sərcisi düşmür. 9-cu ruku və səcdədə və iki səcdə arasında olan zikirləri bir dəfədən çox oxumaq. Rukuda, səcdədə, iki səcdə arasında olan zikirləri bir dəfədən artıq oxumaq sünnədir. 10-cu ruku və səcdədə zikirləri çoxaltmaq. Subhan Rabbiyəl Əzim, Subhan Rabbiyəl Ailədən başqa müsəlman qalasında zikirlər çox olar etməyək. Birdən onları məsələn tərk etsən, etməsən, buna görə səhv sərcisi düşmür. 11-ci sübh namazının qiraətinin uzun, zöhr, əsr, işə namazlarında orta, məğrib namazında isə qısa etmək. Həmçinin 12-ci, sonuncu təşəhhüddə salavatdan sonra oxunan dualar. Allah minnə azubikə, minnə azabil qabri, minnə azabil cəhənnə. 13, birinci rükətin ikincidən, ikinci rükətin üçüncüdən, üçüncü rükətin dördüncüdən uzun olması. Bu Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətidir. Həmçinin 14-cü təşəhhüddə işarə barmağını qibləyə yönətmək, təşəhhüd zamanı barmağı qaldırmaq Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnə əməllərindəndir. Namazı bitirdikdə, yəni salam verib namazı bitirdikdən sonra oxunan dualar, zikirlər özü sünnədir. Əgər kimsə onları tərk edərsə, buna görə səhv sərcəsi düşmür. Həmçinin 16-cı səcdə yerinə baxmaq özü sünnədir və 17-ci də tavarruq. Tavarruq
yəni axırıncı rükətdə, 4 rükətdə namazlarda sol oturuşda, təşəkkürdə sol ayağı sağ tərəfdən çıxarmaq özü nədir? Namazın, dəyərli müsəlmanlar, namazın sünnətlərindəndir. Yəni bu sünnətlərdə naqislik olarsa, bu sünnətlər yerinə yetirilməzsə, buna görə səhv səhər dərsi düşmür, dəyərli qardaşlarım. Lakin burada Şeyx Hüseyin Rahimahullah bir faydanı qeyd edir və deyir ki, əgər insan bu əməli daima edirsə, daha yaxşıdır ki, səhv səhər etsin. Yəni, ola bilər ki, insan hər dəfə namazda duranda istiftah duası yaddan çıxır oxuma, birbaşa Fatihəni oxuyur, Fatihə surəsini oxuyur. Və yaxud da insan hər dəfə zöhr və əsri başlı səslə oxumağa, yadından çıxır. Və Şeyx Hüseyin Rahimahullah deyir ki, Peyğəmbər s.ə.v-in hədisinə əsasən ki, Allah Rəsulü s.ə.v buyurur ki, hər unutqanlığa görə iki səcdə vardır. Peyğəmbər s.ə.v-in hədisidir ki, hər unutqanlığa görə iki səcdə vardır. Ona görə Şeyx Hüseyin deyir ki, daha yaxşıdır ki, o hər dəfə edirsə bu əməli, sünnələri buraxırsa, daha yaxşıdır ki, iki dəfə səhv-səhv etsin. Ki, ona daima xatırlasın ki, bunları nədir? Düzəliş versin. İkincisi, dəyərli qardaşlarım, yəni nöqsanlardan üçün ikincisi, vacibatları tərk etməkdir. Vacibatları buraxmaqdır. Burada diqqətinizi daha da artırın. Həm bu məsələdən, həm bundan sonraki məsələdən. Vacibatlar... 8-dir dəyərli müsəlmanlar. Vacibatlar 8-dir. Və vacibatsız ibadət naqis sayılır. Və kim ki bilə-bilə hər hansı bir vacibatı, yəni o 8 dənə vacibatdan birini buraxarsa, o insanın namazı nədir? Batıl olar. O insanın namazı batıl olar, əgər bilə-bilə tərk edərsə. Bu vacibatlar, birincisi, dəyərli müsəlmanlar, Təkbiratul ehramdan başqa olan bütün təkbirlər, yəni birinci təkbir ki var, namaza giriş təkbiri, ondan başqa olan bütün təkbirlər, Allahu Əkbərlər bura daxildir. İkincisi, rükudan qalxarkən, Semiyallahu limən həmidəh demək, namazın vacibətlərdəndir. Üçüncü, rükudan qalxdıqdan sonra, Rabbənə və ləkəl həmid demək. Rükuda, Subhan Rabbiyəl azim demək. Beşinci, Subhan Rabbiyəl ələ demək səcdədə. Vacibatlardandır. Altıncı, iki səcdə arasında Rabb-i Xfirli demək. Namazın vacibatlarındandır. Yedinci, birinci təşəhhüd üçün oturmaq. Yedinci, birinci təşəhhüd üçün oturmaq. Namazın vacibatlarındandır. Səkizinci, üç rükətli və dörd rükətli namazlarda birinci təşəhhüddə ət-təhiyyatunu yəni üç rükətli və dörd rükətli namazlarda birinci təşəhhüd ki var, birinci təşəhhüd. Ət-təhiyyatını oxumaq namazın vacibatlarındandır. Həmçində ora daxildir Allah Rəsulü Muhammed s.ə.v-ə salavatı deməklə. Namazın vacibatlarındandır, dəyərli qardaşlarım. Bu 8 dənə namazın vacibatlarındandır. Kim ki bu vacibatlardan birini bilə-bilə buraxarsa namaz batildir. Subhan Rabbiyəl Azim demədim rükuda. Subhan Rabbi ələ demədən səcdədə. Namaz batildir. Bilə-bilə bıraxsan. Yox, əgər unutqanlıqdan bunu etsən, o zaman namazın sonunda səhv səcdəsi edilir. İki dəfə səhv səcdəsi edilir. Və söylədiyimiz kimi dəyərli müsəlmanlar, burada deyirlər ki, alimlər, deməli, misal üçün çəkir, Şeyx Hüseyin deyir ki, ikinci təşəhhüdü buraxdın. Yəni ki, dörd rükətli namazlarda, üç rükətli namazlarda birinci ki, təşəhhüd var. Onu buraxdın və oxumadın. Oxumadın, ayağa qalxmaq istəyəndə yadıva düşdü. Ayağa qalxmaq istəyəndə yadıva düşdü ki, təşəhhüdü oxumadın. Bismillah eləyib oxuyursan onu. Bu zaman səhv səcdəsi düşmür. Şeyx Hüseyin deyir ki, ikinci hal odur ki, artıq sən təşəhhüdü oxumadan ayağa qalxdın. Lakin dizlərin dikəlmədi, yəni düz dayanmadın. Yarıda yadıva düşdüsə, yerdən qayıdıb oturursan aşağı, təşəhhüdü oxuyursan. Yenə də səhv səcdəsi düşmür. Üçüncü hal odur ki, artıq qalxdın, dikəldin, təkbir gətirdin, Əuzubillahimin şeytanı rəcim, basadın, başladın Fatihə surəsini oxumağa. Yadıva düşdü ki, nədir?
yadıma düştü ki təşəhhüdü söyləmədim. Və bu zaman artıq qayıdıb oturmaq olmaz. Və sonda isə sənin üzərinə düşən iki dəfə səhv səcdəsi etməkdir. İki dəfə səhv səcdəsi etməkdir. Və bu da Əbu Davudda gələn hədisdə Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, kimsə ikinci rükətdə oturmayıb qalxarsa, əgər tam durmayıbsa geri qayıtsın. Bu hədisə əsasən. Tam dikəlməmişsə qayıt geri oxu. Yox, əgər tam qalxıbsa, onda oturmasın, əvəzinə namazın sonunda iki dəfə nə etsin? Səhv səcdəsi etməklə namazını tamamlasın, dəyərli müsəlmanlar. Və əgər və alimlər söyləyirlər ki, əgər vaciblərdən biri namazdan sonra xatırlansa və bu zaman çox vaxt keçməyibsə üstündən səhv səcdəsi edilir. Çox vaxt keçilibsə artıq nədir? Namaz səhidir və səhv səcdəsi də edilmir. Yəni, bu da o söylədiyimiz kimi, bundan öncə keçdiyimiz o şək, şübhə olan məsələsində hansı ki, əgər vaciblərdən biri sənin namazdan sonra yadva düşərsə ki, bəli, mən vacibatların birini yerinə yetirmədim, bu zaman qayıdırsan. Bu zaman vaxt az keçibsə üstündən namaz qıldığın yerə qayıdıb, Allahu Əkbər deyib, İki dəfə nə edirsən, səhv səcdəsi edirsən və salamları verirsən. Yox, əgər deyib üstündən uzun müddət keçibsə, obri namazda yadıva düşübsə, namaz səhidir inşallah. Və heç bir şeydə yerinə yetirmirsən. Deməli, nəqsda, yəni nöqsanlarda üçüncü halımız, dəyərli qardaşlarım, bu da deməli, namazın rükunları ilə bağlıdır. Namazın rükunları ilə bağlıdır, nöqsanlar. Birinci, sünnə əməllər, söylədi ki, sünnətlər buraxılarsa, buna görə səhv səcdəsi düşmür. İkinci, namazın vacibatlarıdır, buna görə də nədir, bilə-bilə buraxılırsa, namaz batil, bilə-bilə olmadan, yəni o 8 dənə vacibat buraxılırsa, buna görə namazın sonunda səhv səcdəsi düşür. Üçüncüsü isə rükunları tərk etməkdir. Rükunları tərk etməkdir. Və bunun barəsində də, alimlər söyləyirlər ki, bunsuz, yəni rükunsuz ibadət, namaz yoxdur. Səhv səcdəsi etməklə də o düzələn deyil. Mütləqdir ki, bir rükət qılıb səhv səcdəsi etməlisən. Bir rükət qılıb və sonda nə deyil? Səhv səcdəsi etməlisən. Burada yenidən hər bir kəsdən diqqətlə dinləməyə xahiş olunur, tövsiyə olunur. Namazın rükunlarını xatırlayaq. Namazın rükunları, dəyərli qardaşlarım, 14 dənədir. Vacibatlar 8, namazın sünnətləri 16-17 deyən də var, namazın rükunları isə 14 dənədir. Deməli, birincisi, fərz namazları üçün qiyamda durmaq, yəni ayaq üstə durmaq namazın rükunlarındandır. İkincisi, təkbiratul ehram, namaza başlamaq üçün deyilən təkbir. Üçüncü, hər rükətdə Fatih surəsini oxunmaq. Dördüncü, ruku etmək. Beş, rükudan qalxmaq. Altı, rükudan qalxdıqdan sonra qaməti düzəltmək, yəni bədənini düzəldib düpbədüz, bütün əzalar öz yerini tutana qədər. 7. Səcdə etmək. 8. Səcdədən qalxma və 2 səcdə arasında oturma. 9. Bu hərəkətlərdə, saydığımız bu hərəkətlərdə tələsməmək və rahatçılıqla yerinə yetirmək bu əməlləri. 10. Sonuncu təşəhhüd. 11. Sonuncu təşəhhüddə ət-təhiyyət və Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat, 12-ci Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat, Allahumma salli, Allahumma barik oxumaq. 13 rükunları, bu rükunları hansı ki saydıq, tərtiblə yerinə yetirmək, yəni bir-birinin ardınca gəlirsə o cürə də etmək və 14-cü salam verməkdir. 14-cü dəyərli müsəlmanlar, salam verməkdir. Bu 14 rükundan kim ki bilə-bilə birini tərk edərsə namaz batildir. Kim ki qəsdli şəkildə olmadan Fatih surəsini oxumadı, getdi rukiyaya. Və yaxud da iki səcdədən birini etdi. Buna görə o insan bir rükət qılır və səhv səcdəsi etməlidir. Bir rükət qılıb səhv səcdəsi. Bu necə edilir, dəyərli müsəlmanlar? Bu hal necə olur? Və diqqətlə bunu dinləyin. Çünki mühümdür, əksəriyyətimiz, əksər müsəlmanlar bu məsələdən qafildir. Əgər sən
əgər sən birinci rükətdə hər hansısa bir rükunu buraxmısansa, məsələn, səcdələrdən birini etdin. Birinci rükətdə səcdələrin birini etdin, ikincisini etmədən qalxdın ayağa. Deyilir ki, ikinci rükətdə o yerə çatana qədər yadına düşdüsə, birinci rükətdə səcdəni buraxdın. İki səcdədən birini buraxdın və qalxdın ayağa. Fatih surəsini oxuyanda yadıma düşdü ki, ikinci rükətdəki səcdəni bir dəfə etmirsən. Alimlər söyləyirlər ki, sən oxumağı, Fatih oxumağı dayandırıb, nə edirsən? Qayıdırsan ora. Qayıdırsan, səcd edirsən. Yəni, rükun tərk olunubsa, birinci rükətdə iki səcdədən biri buraxılıbsa və ayağa qalxdın, Fatihə surəsini oxuyanda yadva düşdü ki, səcdəni etməmsən. Təzdən Fatihəni dayandırıb gedirsən, oturursan və ikinci səcdəni edirsən. Ondan sonra durursan ayağa və başlasan davam etməyə. Çünki tərtibat pozulmasın deyənə alimlər bunu söyləyiblər. İkinci hal odur ki, dəyərli qardaşlarım, ikinci hal odur ki, Birinci rükətdə buraxdığın ikinci rükətdə ikinci səcdəni eləmədin, qalxdın ayağa və Fatihəni oxudun, getdin rükuya, rükudan da getdin səcdəyə, səcdədə yadıma düşdü ki, birinci rükətdə bir dənə səcdə etmirsən, onda sənin birinci rükətin düşür, sənin birinci rükətin sayılmır və ikinci rükətin olur birinci rükət və birinci rükətin nədir? Qüvvədən düşür. Və bu arədə bir çox alimlər bu cürünə yəni söyləyiblər ki, rükun tərk olundusa, ikinci rükətdə, yəni birinci rükətdə, məsələn, rükunu eləmədim. Getdim bir başa səcdəyə. İkinci rükətdə Fatihə surəsi oxuyanda yadlaşdı ki, rükun eləməmsən. Qayıdırsan, rükun eləyirsən və namazı davam eləyirsən oradan. Yox, əgər ikinci rükətin rükusunda yadıma düşürsə ki, rükun eləməmsən, artıq sənin O ikinci rükətin birinci rükət sayılır və birinci rükətin nədir? Qüvvədən düşür. bu qədər dəyərli qardaşlarım, dəyərli müsəlmanlar, ümid edirəm ki, yəni ətraflı şəkildə sizə bunları izah edə bildim. Nə isə ki, düzgün izah etməmişəmsə, Allah subhanahu taala dua edirəm ki, Rəbbimiz bağışlasın günahlarımızı və bundan növbədən sonraki növbəti dərsimiz də səhv səcdəsi ilə bağlı olan verilən suallar barəsində olacaq. İnşallah ətraflı şəkildə bəzi suallar ki, hansısa ki, yaranıb, yəni onlara cavab verməyə çalışacaq. Allah subhanahu taala dua edirəm ki, Allah taala bu dərslərimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı və bərəkətli dərslərdən etsin, bizləri fitnədən və onun əhlindən qorusun. Subhanəkə Allahumma və bihamdik. أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك